Amerika'da Google'ın mağazası olduğunu bilirdiniz. Bu mağazada nə sata bilərlər deyə fikirləşərsiniz. Google sizə axtarış saytından əlavə də çox işlər görür. İndi sizə göstərəcəm. Belə böyük bir mağazadır, tam New York'un mərkəzində. Mağazanın içi çox minimalist görsənir və gəlin sizə məhsulları göstərir. Google stəkanı, Google kepkası, Google papağı, Google ruçkası, Google'ın şörtləri, Google kart, Google coğrafları. Və çox adamla deyəndə inanmırlar, deyirlər yox, ey, ola bilməz. Amma Google'ın onu var, telefon markası var, Google Pixel. Və Google öz telefonunu çıxarır və çox keyfiyyətli bir telefondur. Belə göstərim, Pixel 7 Pro. Google'un öz çıxartdığı telefon, gördüyünüz kimi Google'un logosu da var. Öz saati belə var, Google Pixel Watch. Heç nə, çıxdım mağazadan. Bəyəndinizsə videoyu bəyənməyi unutmayın. Davay, öpdüm.